Ermənistan adətən elan edilmiş danışıqlar öncəsi təxribatlarını daha da intensivləşdirir. Bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov jurnalistlərə açıqlamasında bildirdi. Hansısa vacib tarixlər öncəsi, vacib elan edilmiş danışıqlar öncəsi bir qayda olaraq belə təxribatlar daha da intensivləşir. Və bu da təbii ki, hesab edirik ki, təsadüfi hal deyil və bu da Ermənistanın siyasi rəhbərliyinin hələ də təxribat siyasətindən tam əl çəkməməsinin nümunələridir. Üç tərəfli bəyanatların icrası barədə də danışan Ceyhun Bayramov əlavə edib ki, artıq bir neçə müddialar yerinə getirilib. Bəzilərinin yerinə getirilməsi hələ də müzakirə olunur. Təbii ki, ləngimələr var. 3+3 formatına gəldikdə onu qeyd edə bilərəm ki, bəli, onu dekabr tarixində Moskva şəhərində 5 ölkənin xarici işlər nazirlərinin müavinləri səviyyəsində ilk belə bir görüş keçmişdi. Siz bilirsiniz ki, həmin bu formatın təşəbbüskarları Türkiyə Cümhuriyyətinin prezidenti hörmətli Rəcəb Tayyib Erdoğan və Azərbaycan Respublikası prezidenti cənab İlham Əliyev olmuşdur və həmin təşəbbüsdən bir neçə ay artıq yarım ilə yaxın bir müddət keçib. Bütün bu müddət ərzində danışıqlar gedirdi. O cümlədən Ermənistan da bu nədənsə bu regional təşəbbüsə qatılmaqda ciddi tərəddüdləri var idi və onlar belə təzadlı bir-birini istisna edən bəyanatlar verirdilər. Nəticədə onlar da bu formata qatıldılar. Moskvada danışıqlar aparıldı. Ümumiyyətlə hesab edirik ki, ilk görüş üçün danışıqların nəticələrini müsbət kimi qiymətləndirmək olar. Nazir həmçinin sərhəddə yaşanan son hadisələrə də münasibət bildirib. Sərhəddə atılan həyata keçirilən təxribatlarla bağlı siz bilirsiniz ki, zaman-zaman belə bir təxribatlar, əfsuslar olsun ki, baş verir. Mən təbii ki, bu təxribatlar olması onlar çox xoşa gəlməz hallardır. Onun nəticəsində insanlar həlak olur. O cümlədən bizim əskərlərimiz də şəhid olurlar. Ancaq Ermənistan başa düşməlidir ki, belə bir təxribatlara yol atmaqla o heç nəyə nail olmayacaq. Nazir onu da bildirib ki, indiyə kimi Ermənistan tərəfindən təqdim olunan mina xəritələrinin dəqiqliyi faizi çox aşağıdır. Onun sözlərinə görə həmin xəritələrin dəqiqliyi təxminən 25%-dir.